Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün səhər saatlarında ilahiyyatçı Hacı Şahin Həsənli dünyasını dəyişib. Oxu24.com bizim mediaya istinadən bildirir ki, mərhumla yaxın dost olan rejissor və aktyor Kənan Mahmudov sosial şəbəkə hesabında WhatsApp ani mesajlaşma platformasında səsli yazışmasını, görüntülərini izləyiciləri ilə bölüşüb. Sənətçi paylaşımında ötən il İyulun 7-sində doğum gününü təbrik etdiyi Hacı cavab olaraq səsli təşəkkür mesajı göndərib. Yanvarın 18-də Kənan ilahiyyatçıdan hansısa bir işi üçün dua etməsini xahiş edib. O da səsli olaraq baş üstə dua edərəm sözlərini dilə gətirib. Kənan növbəti posta isə Hacı Şahinin qəfil ölümü ilə bağlı bu sözləri yazıb. Daha sənin o gözəl məlahətli səsini minbərlərdən duymayacağıq. Bayram mesajlarında adını gələn mesajlar arasında görməyəcəyik. Hər il Aşura günü insanlar İmam Hüseyin eşqi üçün gəlirdilər Məşədi Dadaş məscidinə. İndi yüz minlərlə insanlar sənin üçün gəlib. Haqqını halal et hacı. Qeyd edək ki, bugün səhər saatlarında Qafqaz Müsəlmanları İdarəsinin Qazilar Şurasının üzvü ilahiyyatçı Hacı Şahin ürək tutmasından dünyasını dəyişib. Allah rəhmət eləsin.